Bu şəhərdə dieta. Ay Allah, öldüm. Mənə lazımdır bu. Şey, dieta saxlamaq. Ay bacı. Bacı. Gəl da. Çoxdan gözləyirsən. Yox, indi gəldim. Valla tələsik çıxdım dedim. Birdən gecikərəm. Şubam da giyinmədim bacı. Şuba da gəldim də mən ay bacı. Sən rahat çıxmısan da evdən ilə. Ay bacı. Mənə bir dənə diqqətlə bax, gör nə dəyişiklik hiss edirsən. Kimə? Mənə bacı. Böyün əynində paltar vardı. Az onu demirəm, yaxşı bax. Necədir? Azaqqazları da görmüşəm da, dünən toya giymişdi. Az onu demirəm, yəni heç arıqlamamışam. Oy bacı, içəri girəndə tanımadım, valla. Elə birdən Faiq Ağayev oturub orada. Özümə söz vermişəm. Düz 20 kilo arıqlayamayana qədər diyetdə olacam. Az, sən mənə bax, bacı. Arıqlamışam, birdən arıqlamışam, görsən. Ay bacı, səni elə bil türmədən bıraxıblar. Elə? Bacı, qabaq 90-60-90 idim. İndi 9-6.9 olmuşsan. Az, mən belə kök deyildim ki. Hə da. Prosto sümüyüm idi da. İri şaqqalısan da, bacı. Bacı. Gəl, gətirdi orada. Xalot nə gətirib, bacı? Hanı baxım, nə gətirib ki? Bacı, burada ət asartı. Aha. Balıq asartı. Sonra? Sonra camış yağı. Pendir asartı. Pendir asartı. Toyuq asartı. Az hər şey var. Mimozadır, salatlar, hamısı. Zeytun. Nə qalsın? Deməli belə elə. Zeytun, bir də göyərti. Apar, qalanları qalsın hamısı. Bacı, bir də zeytundan göyərti də qalsın da. Hə, qalsın. Qıraqdan baxıb deməsinlər, simit istiqlarımız dolu. Hə, da, düz dola. Bir də sizdə orada. Yeməyəcəyik ya, vidi üçün. Belə balaca bir qabda yarpaq dolması var. Gətirərsən yarpaq, yeməyəcəyik ya, yeməyəcəyik. Sən bilmirsən, mən dolma yiyəndə gözlərim çəpləşir. Yeməyəcəyik də, baxacaq. Sonra bir də ki, mənə alma sıxması gətir. Mənə də ananas fırışı. Fırış nədir, bacı? Fırış yaxşıdır, bacı, sən də fırış yiyin. Onda mənə də fırış gətirərsən, yaxşı, get. Özün də bir şey yedə. Şivabraya oxşusan, Şivabraya oxşamır, motorun yağını yoxlayan şupu oxşuyur. Bacı. Bacı, söhbət elə. Su içirsən. Yox, sən təzə dieta növü öyrənmişəm, bacı. Bilə. Bizim telekanallara baxırsan, arıqlayırsan, bacı. Bilə. Mən də eləyəcəm, bacı. Mən də bizim telekanallarda bu seriallara baxacam. Seriala baxma, bacı. Yazva jlutka olarsan. Həqi. Yaxşı. Sən hansı dietadasan, babşi? Su dietasında, bacı. Necə olur, ay bacı? Bacı, deməli, səhər ki, durdun yuxudan, bir stəkan su içirsən də. Sonra üstündən 4 dənə şəkər bura yersən də. Belə, bu əl boyda olmalıdır şəkər bura. Sonra yenə üstündən su içirsən, üstündə paxlava yersən. Sonra yenə su içirsən, sonra paxlava nə şəkər bura yersən, böyürsən də, 2-2 yersən. Bir axşam, su, paxlava şəkər bura, su, paxlava şəkər bura. Sən 2 litr. Su içməyə görə 6-7 dənə şəkər bura paxlama yersən, bacı. Yox, haddəsə 2 kilo yarım. Bacı. Az sən axırda şəkər olarsan, Bacı. Yeməyəcəyik ya, bacı. Baxacaq, baxacaq. Baxacaq. Hə, ver qaqaş, çox sağ ol. Çox sağ ol. Bu nədir, ananas fırışıdır? Sağ ol. Çörəyə də qoy bura. Çörəyə də baxacaq, yeməyəcəyik. Yeməyəcəyik, bacı. Yeməyəcəyik, bacı. Bacı, bulan tuvaletində... Olmasan? Yox, bacı. Mən usbət elədim, oldum. Qaşıq güzgüləri var, Doğruda. Bacı, gedin bir-iki tənə selfie çəkdirim, gəlirəm. Get, bacı, get. Dietada sən, sən, ilə. Dietadayım, bacı. Tez gələcəm, bacı. Hə, dietada. Hmm.
Bura gəl. Ağzını aç. Aç ağzını. Amma heç kəsə demə ha, yaxşı. Bilirəm. Get orada. O Faiq deyə oturan restoranda. Yenə onu çağır da bura. Dinən qız sən çağır. Necəsiniz? O yağlı doğrusun olar. Yox, öpməyin, öpməyin. Oğlan gələr, görər sonra. Mən sizin filmlərin hamısına baxmışam. Bayvik, avtomat, hamısı. Oturarsınızlar məndən 2 dəqiqə, nə olar? Çox sağ olun. Fatih mənim, sizdən bir şey xahiş edeyim də, nə olar? Mən sizdən şəkil çəkdirib Instagrama qoymaq istəyirəm. Bunu belə saxlayın, güya biz bir yerdə çörək. Amma yeməyinə, yaxşı. Belə, güya ki, belə dursa. Ay bacı, ay bacı, tez bura gəl. Bacı, nə qəşəng şəkillər çıxdı. Dediyim düz çıxdı, Faiq burada oturub. Sən gedən kimi gəldi ki, acından ölürəm. Onlar sizin dolmanın dadına baxın. Ləlüm deyir, bax. Bax. Qardaş, yedin qoydun, dur ki, gedən nədir? Dolmanın yarısını yey, bey bacı, buna bax. Sən, Faiq ağa, bir dənə sirri çəkdir. Qurbandır sağa dolma. Yox, çıx bura, bura çıx, stola çıx. Yox, sən çıx, yox, çıx, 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 sən mənim canım, çıx. Hə, cəhətləyəm. Gedi. Qaç! Qaç yerimə, qaç yerimə! Az qudaqdan təzə gəlmişsən, ey bacı. Bacı, gör nə qəşə şəkilləri oldu bacı. Bax, bu şəkili bir sənə neyini yəcəm? Yox, bacım, belə başımı çəkmişəm, bax, buraları hamısını açdıracaq. Burada şey var da, o zapar var. Proqram var. Proqram var, hə. Bacım, ver mən də sənin telefonuna gedim, çəkdim, gətdim də, bunda yaxşı ol. Yaxşı, gəlirəm. Zəngərə cavab vermə, ya. Yaxşı, yaxşı, gəlirəm sana. Hilə. Gəlirəm sana. Zalımın qızı halva tavası, deyəcəm. Arıqlıyım diyor, tüm təfəni. Nəsillikcə belədilər, bunlar. Bir kitabı bunu ərə versəydik.